Lerikin Livədirgə kəndindən olan Davud çoxuşaqlı ailədə böyüyüb. Şirvanovların 9-cu övladı idi. Vətənə bağlı biri olub. Elə ona görə də əskərlikdən sonra mülki həyatda uzun müddət qala bilmir. Yenidən ordu sıralarına yazılaraq Füzulidə ən saylı hərbi hissədə xidmətə başlayır. Elə deyirdi, mən hərbiyə getmək istəyirəm. Hərbi, biz də ona icazə verdik. Dedim, get, Allah yaxşı olursun. Ondan sonra çıxdı, getdi, öz işlərimi düzəltdi. Həm cəsarətli oğlandı, həm belə zirək oğlandı. Tankçı idi Davud. Vətən müharibəsinin ilk günündən dəmir atla düşmənə sarsıdıcı zərbələr indirir. Çətin hədəfləri aşaraq xeyli zirehli texnikasını məhv edir. Cəbhədə o qədər işlədi, ona şərdi deyərdi, ona darıxma gidən. İnşallah gəlib görüşər. Mənim balam zirək oğlan idi. Turpaqları, ona baciləri qorumağa getdi. Ermənilərdən yüz xüsusunu aldı. Komandiri söhbət elədi ki, dedi, valla, o düşmək mövqəsində elə bir yerdə deyir, deyilmişdi ki, o hər tərəfdən bilinirdi ki, bu vurulacaq. Amma yenə sözünü də dedi, etdiyini də elədi. Sinəsini vətənə sipər edən igid tankçı Füzuli uğrunda gedən döyüşlərdə şəhadətə yüksəlib. İki övladı vətənə əmanət qalıb. Cəsur döyüşçü ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. İbrət Abdulov da Lerikin qəhrəman oğullarındandır. Erkən yaşlarından atasını itirən şəhid, zəhmətsevər, mübariz, cəsur böyüyüb. Oran kəndində hər kəs onu belə xatırlayır. Vətənin dar günündə o da silaha sarılaraq döyüşə yollanır. Balam yaxşı uşaqdır, vətəni yüzündən çox istəyirdi, getdi. Vətəni, vətən də şahidi öldü. Özü deyirdi, mən gedərəm şahidi olaram, vətənimi çox istəyirəm yüzümdən. Buranın haqqı yüz deyirdi. Deyirdi, mən vətəni yüzümdən çox istəyirəm, amma səni Allah'a amanat elədim, mən çıxıram, gedirəm vətəni qorumaya. 19 yaşlı əskər düşmənə mərdliklə sinə gəlir. Suqovuşanın azadlığı uğrunda gedən döyüşlərdə iştirak edir. Ağdərə istiqamətində isə şəhadətə yüksəlir. Çox fəxr eləyirəm, mənim başımı uca tutdu mənim uşağım. Düşmanı öldürərəm, mən üstə ağlamayasın. Biz yaşı, gözün yaşı tökməyəsin. Biz qardaşımı sənə amanat eləyirəm. İbrət Abdulov şəhadətindən sonra Laçının azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif edilib. Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Günel Habil qızı, Xəbərlər.